Alo, her gelir. At sənə min dəfə dedim ki, az o qaynanığı o duacadını yazmışam ki, qoysan yastığın altına. Plamor. Azıq da dünən qonaq gələndə o dumaq paltarı nəyə giymişdim? 5-ci boydakı Saliyə oxşuyordum. Baxıb-baxıb gülməmək üçün özüm güc balayını tuturdum. Nə zad bu bir? Ana, ay sən, ay Fatimə. Ay, sənə. O, bizim toyumuza gələn var da belə pırpışdı xala. Onun adı nəydi? Tənzifə. Şeydə yaşayan, hə. Tənzifə xala duacaq deyilib. Bir bax, ot ki də sənin bütün yolların bağlıdır. Sən heç şeyə olanmırsan. Tənzifə xala ölüb, ey Fatimə. Nə vaxt ölüb? Çoxdan. Ay, görsən mi? Gör, o yatdığı yerdə də səni dinç bıraxmır, ay. Bırax görmə, mən də sənə 5 saatliyinə aram. Şimdi görüm, nə deyəcək? Fala baxacaq. Falsa olub mənim. Dövdü, mən başımı qaşmağa vaxtım yoxdur. Ama sən qaşmağa başın yoxdur. Sən qədəmə nə vaxtım alırsan? Sənə deyirəm, bax, gedirsən. Bir banka sirkəni qoysan restoranıma. Eləmirəm. Eləmirsən, belə eləmə. Heç eləyən günündə olmasın üzə. Sən də sporlaşardın burada Fatma. Burada baxdım yoxdur Fatma. Həyatım, Allah nə haqqı olaraq yaradım. İstəyirsən, sən yenə də sporlaşa bilərim. Məncə heç bir problem yoxdur.